Rusiya Dövlət Dumasının deputatı Vitali Milonov Azərbaycan ərazilərinə növbət dəfə qanunsuz səfər edib. Hakim Vahid Rusiya Partiyasının üzvü Yenir günlərində Rusiya sülh məramlılarının müvəqqəti nəzarəti altında olan Azərbaycan ərazilərinə qeyri-qanuni səfər edərək orada bir sıra görüşlər keçirib. APA-nın əldə etdiyi məlumata görə onun bu addımı Azərbaycan rəhbərliyinin kəskin etirazına səbəb olub. Belə ki, Azərbaycan Prezidenti İlham Əliyev Vahid Rusiya Partiyasının sədri Dmitri Medvedevə məktub göndərərək, onun rəhbəri etdiyi partiya üzvünün Azərbaycan ərazilərinə qeyri-qanuni səfər etməsinə qəti etirazını bildirib. Qeyd edək ki, Vitali Milonov bundan əvvəl də Azərbaycanın ərazi bütövlüyünə və suverenliyinə qarşı dəfələrlə hörmətsizlik nümayiş etdirib.